Baxtıda və Abşeron yarımadasında yanvarın 29-u günün ikinci yarısından 30-u axşamadək cənub-qərb küləyinin ara bir saniyəyə 15-20 metrədək güclənəcəyi gözlənilir. Oxu 24.com xəbər verir ki, bu barədə gözlənilən hava şəraiti haqqında yaylan məlumatda bildirilib. Qeyd olunub ki, Azərbaycanın rayonlarında yanvarın 29-u günün ikinci yarısından 30-u axşamadək cənub-qərb küləyi ara bir saniyəyə 15-20 metrədək güclənəcək.